Heydər Əliyevanına beynəlxalq havalimanında gərginlik yaşanıb, belə ki, vətəndaşlar bir neçə gündür Naxçıvana bilet əldə etməyə çətinlik çəkirlər. Bilet olanlar isə dünəndən etibarən havalimanında qalıblar. 29 aprel tarixində gecə saat 2-də yola düşməli olan reys təxirə düşüb. Sərnişinlərə saat 8-də uçuş olacağı deyilsə də artıq günün ikinci yarısı olmasına baxmayaraq, hələ də insanlar havalimanında qalıblar. Bu barədə Statinfo-ya sərnişinlər məlumat verib. Bildiriblər ki, havalimanında sərnişinlər etiraz ediblər. Onlar reyslərin təxirə salınmasının əsaslandırılmasını tələb ediblər.